İmam Səccad əleyhissalam belə dua eləyərdi. Allahümme elhimna mə'rifətə fəzlih. İlahi, bu ayın fəzilətini mənə ilham elə. Tanıyım ki, bu necə bir aydır. Bu ayı tanıyım. Qədir gecəsinə hazırlaşaq. Ayətullah Məliki Təbrizinin bir sözü var. Məliki Təbrizi tanıyırsınız da, adını eşitmiş olarsınız. Çox böyük mərifət sahibidir. İrfan sahibidir. O deyirdi ki, Qədir gecəsində bir ay əvvəl, bir il əvvəldən, bir il öncədən Qədir gecəsinə hazırlaşın. Başqa alim şərh eləyir, deyir, bunu demək istəyir ki, elə işlər görməyin ki, Qədir gecəsində gəlib əl-ayağınıza dolaşsın, dualarınıza mane olsun. Belə iş görməyin. Belə iş görməyin. Mən bunu demişəm, bir dənə ürək sındırarsan, o ah pis şeydir. Ah pis şeydir. Adam bir də görürsəm, beyni qızır, qəzəblənir, görürsən birinə acı bir söz deyir, elə bilir ötdü keçdi, onun ürəyini sındırsaq, onun çəkdiyi ah gəlir bizim yolumuzu bağlayır. Allahum məğfir liyə zunub əlləti təhbisu dua. Həzrət Əli deyir, o günahlarımı bağışla ki, dualarımı həbs eləyir, duamı qalxmağa qoymur, imkan vermir duam göyə qalxsın. Odur ki, indidən hazırlaşaq da, bir il olmasa da, indidən istiğfar edək, tövbə edək. Bəzi adam deyir, Allahdan gizli dör, bəndədən nə gizlədim? O vaxt namaz qılmayanda getdi, oturduq, filan günah elədi. Bu düz söz deyil. Allahdan gizli deyil, bəndədən gizləd. Çünki Allah özü gizlədir. Ya mən əzhərəl cəmil və sətərəl qəbih, ey yaxşılıqlar aşkar edən, ey pisliklərin üstünü örtən. Oturaq bu günlərdə, elə bax bu gün Allahla xəlvət eləyək. Deyə ilahi bilməmişik, bilmişik, günah eləmişik, istiğfar eləyirik, etiraf edirik səhvlərimizi, bağışla bizi. Kimizə ürəyini sındırmışıq, gedək ürəyini ələ alaq, küsənlər barışsın, bir-birini halal eləsin. Özümüzə ziyandır, kinlə bu aya daxil olmayaq. Ürəyimizdə kin küdurətlə, ürək sındırdığımız halda bu aya daxil olmayaq. Gedək razılıq alaq. Mən oxuyurdum, bir arif var, bunu da deyim, sözümü bitirim. Bir arifdir, deyirlər, bərzəx gözü açıq olan adamlardan biridir. Dua məclisi təşkil eləmişdi, deyir, alim idi, həm də müctəhid idi. Dua məclisindən qabaq bir cavan oğlan gəldi, ondan nəsə soruşdu. Bu da ona bir qədər elə bil, duaya elə bil başlayır. O sual verən də əslində səhv eləyir də, duaya başlayan vaxt gəlir ondan nəsə soruşur. Bu da ona qısa cavab verdi, elə bil ki, bir az soyuq göründü cavab vermək. Ona acı söz demədi, təqqir eləmədi, ürəyini sındırmadı. Sadəcə cavabı onu qanı eləmədi, elə bir az soyuq cavab verdi. O deyir, cavan narazı getdi. Getdi, oturdu bir yerdə. Deyir, dua başladı, işıqlar sönmüşdü. Duanın bir yerində bu arif şəxsin fəryadı ucaldı. Səsi ucaldı, elə bil ki, nəsə bir müsibət üz verib buna, ağlaya-ağlaya dedi ki, o cavan hardadır, onu tapın, onun narahat elədim, gəlib dualarımın qarşısında dayanıb imkan vermir ki, duam qəbul olsun. Hətta bu həddə ki, bir qədər soyuqluq göstərib, onu narazı salıb, o da gəlir mani olursa, biz ürəklər sındırmışıq, biz qəlblər sındırmışıq, biz kimlərinsə qeybətini eləmişik, haqqını tapdalamışıq. Gedək halallıq alaq. Halallıq almaq da o demək deyil, elə gedək deyək ki, mən filan şey sənin barəndə eləmişəm. Heç lazım deyil. Bir şəkildə ürəyin şad eləyək, sevindirək. Bəzən heç halallığı o şəkildə lazım deyil. Çünki təzdən kin düşə bilər ürəyinə. Deyir ki, mən sənin üçün bu sözləri danışmışam filan. Deyilər, heç gedib ona deməyin. Hansısa şəkildə razı salın, dolayı yolla şad eləyin, onun barəsində dualar edin, halal edin, bir-birinizi bağışlayın ki, Allah Peyğəmbər buyurdu ki, nədir sən bunu qəbul etmək sənə ağır gəlir, yəni Allahın rəhmətinə şübhə edirsən ki, Allah hamını bu ayda bağışlayar. Belə adamlar var axı, Allahın rəhmətini dar eləmək istəyir. Deyəndə ki, Allah filan kəsi bağışlayır, əsəbləşir. Deyir, nə oldu, gedəcək filan, 100 dənə oyun çıxardacaq, gələcək. Axı, sən niyə narahatsan, qoy bağışlasın da. Allah bağışlayan da sən niyə narahat olursan. Elə bil ki, acığına gəlir ki, Allah niyə bağışlamalıdır onu. Qoy bağışlasın, hamını bağışlasın, sən də onun içində. Hətta biri dedi ki, ilahi, məni və İmam Rızanı bağışla. İmam Rıza dedi, Allahın rəhmətini niyə darraşdırırsan? Deyilən, ilahi, Allahum məğfirli müminin əvəl müminat vəl müslimin əvəl müslimat. Əl-əhyai minhum vəl-ənvad. İlahi, möminləri, müsəlmanları bağışla, dirilərini də, ölülərini də, hamısını bağışla. Hamını bağışlasa, laf yaxşı. Peyğəmbər buyurdu, bu ayda hamı bağışlanacaq. Sonra minbərə çıxdı. Minbərə çıxanda birinci pilləkənin ayağını qoydu, dedi, amin. İkinciyə qoydu, dedi, amin. Üçüncü dəfə dedi, amin.
Dediler, ya Resulallah, neye amin dediniz? Buyurdu ki, Cebrail nazil oldu, 3 dəstəni istisna elədi. Hamı bağışlanacaq 3 dəstədən başqa. Bir, ağ validen olanlar. Validenləri onlardan narazıdırsa, bağışlanmayacaqlar bu ayda. Validen narazıdırsa. Validen həm diri olsa adamdan narazı ola bilər, həm dünyasını dəyişəndən sonra da adamdan narazı olur. Bəzən diri olan da razıdır bizdən, dünyasını dəyişib yaddan çıxartmışıq, heç bir savab göndərmirik, orada bizdən narazı olur. Ona görə validen diri də olsa, dünyasını dəyişsə də onu razı salaq bu günlərdə ki, bağışlana bilək. Qəbir üstünə gedə bilmiriksə namaz hədiyə eləyək, Quran oxuyaq, atıya, anıya. Dünyasını dəyişənlərə sağdırsa gedək, əlindən öpək, üzündən öpək, onun nazını çəkək, cəfasını çəkək, heç bir halda ona uf deməyək, ona xidmət eləyək. İkinci bağışlanmayanlar kimdir? Adımı eşidib mənə salavat göndərməyənlər, onlar bağışlanmayacaq. Üçüncüsü, bu aydan bəhrələnməyənlər, yəni bağışlanmaq istəməyənlər. Rəhmət yağışı göydən yağanda adam gedir damın altında gizlənirsə, bu yağışın günahı deyil. Bir butulkanın ağzını bağlayasan, atasan dənizin içinə, onun içinə su daxil olmayacaq. Çünki bağlayıb yolu. Sonra dənizi qınamaq olar ki, niyə bu boş qaldı? Bağlayıb yolu, yolunu aç. Nə qədər bacarırsan bu qabı Allahın rəhməti ilə doldur. Buyurur, elə bir ay gəlir sizə tərəf, əvvəli rəhmət, ortası məğfirət, sonu azadlıqdır. İtqum minən nar, ay bitənə yaxın hamı cəhənnəm odundan azad olur. Şəhrun duitun fihi ilə ziyafətillah, heç bir şey haqda bu söz işlənməyib. Elə bir aydır ki, bu ayda Allah qonaqlığına dəvət olunmuşsuz, Allah ziyafətinə dəvət olunmuşsuz. Oruçdanlar təsdiq eləyər bəlkə də sözümü. Bilirsiniz, bunu alimlərdən də eşitmişəm, özüm də elə düşünmüşəm əvvəlcədən bu barədə. Dünyadaykən cənnətin elə bir hissi gəlir insana, bilmirəm. Sən ki, həm dünyadasan, həm dünyada deyilsən. Ramazan ayında belə bir hal var. Cənnətin bir güşəsidir, hissəsidir yer üzündə. Oruc zamanı insan bu halda olur. Şeyx Tusi bir hədis nəql eləyir. Peyğəmbər meyraca gedəndə bir qəsr görür, bir saray görür. Oranın da sarayı fərqli olar da yəqin ki. Soruşur ki, bu qəsr gözəl bir qəsrdir, Peyğəmbərin diqqətini cəlb eləyir. Deyir, bu qəsri kimin üçün yaradıblar cənnətin bu sarayını? Buyurur, 4 xüsusiyyəti olan adam üçün, 4 nəfər üçün, 4 xüsusiyyətə sahib insan üçün. İtabətül kəlam, idamətül siyam, it'amut ta'am, vəl-mütəhəccüdü billəyl, vəl-nasu niyam. Buyurur, birinci o insanlar ki, sözləri təmizdir, paçdır. Yəni, söz qeybətdən, yalandan təmizdir. Sözü təmizdir. Çalışın Ramazan ayında hər il kiçik qardaşınız kimi sizə tövsiyə eləmişəm, bir daha deyirəm. Çalışın Ramazan ayında kiminsə sözünü danışmayın. Bax, bugündən qərar veririk. Sabahdan Ramazan ayının sonuna qədər heç bir adamın sözünü danışmayacağım. Hətta şübhələnsəm ki, bu qeybət olar, yenə danışmayacağım. Görün, bunun faydasını görürsünüz ya yox. Bu ay ərzində dilə ciddi nəzarət olunsa çox yaxşıdır. Dilə, xüsusən dilə ciddi nəzarət olunsa yaxşıdır.